Salam əziz tələbələr, biz İdeya kursunun rəhbəri Vahid Vahidlini də öz kursumuza dəvət edə bilmişik. Yəni belə bir güclü müəllimlə birlikdə işləyəcəyik. İngilis dili müəllimimiz Vahid Vahidli özünü təqdim eləsin. Buyurun. Təşəkkür edirəm Süleyman müəllim dəvətiniz üçün. Həqiqətən mənim üçün də xoş bir əməkdaşlıq olacağını düşünürəm. Burada 8, 9, 10 və 11-ci sinif abituriyentlərlə əsasən buraxılış imtahanına hazırlıq istiqamətində çalışacağıq. Hər birinizi komandamıza qoşulmağa dəvət edirəm və buradakı müəllim komandasının inşallah ki, nəticələrini növbəti tədris ilində də elə eyni bu şəkildə bir video ilə paylaşacağımız günü gözləyirəm. Xoş bir əməkdaşlıq olacaq, hər birinizə uğurlar arzulayıram. Mən özüm İngilis dili müəllimiyəm və burada buraxılış imtahanına hazırlıq istiqaməti üzrə İngilis dili fənnindən hər birinizi gözləyirəm. Çox sağ olun uşaqlar. Mən bir şey qeyd edeyim ki, vaxt deyirsiniz ki, bizim fərqimiz nədir? Bizim fərqimiz ondan ibarətdir ki, biz ən güclüləri dəvət edirik. Yəni arada fərq nədir? Məsələn, müəyyən kurslar var ki, ad çəkməyim, mümkün qədər zəif müəllimləri çağırır ki, müəllimə az maaş versin, özünə böyük gəliri götürsün və bunun nəticəsində öz gəlirini artırır, amma uşağın səviyyəsini aşağı salır. Və bu səbəbdən də bəzən elə olur ki, valideynlər kurs adı eşidəndə avtomatik olaraq deyir ki, mən getmirəm bura. Çünki kursu fərdi müəllimlərə üstünlük verir. Bizdəki müəllimlərin də hər biri fərdi müəllimdir və biz bu sadəcə dəvətlə bir yerə yığırıq ki, uşaq yolda çox vaxt itirməsin. Məsələn, bir var ki, Vahid müəllim kifayət qədər Həzrəsunov ərazisində məşhur müəllimdir. Gəlsin mənim yanıma, deyək ki, Bakıxanovda. Sonra getsin Vahid müəllimin yanına Həzrəsunovda və digər müəllimlərin yanına getsin. Bu yolda en qədər itkidir. Biz isə bu imkanı sizə nəyə yaradırıq? Həmin o yoldakı vaxt itkisini aradan qaldırmağa imkanını yaradırıq ki, siz vaxt itirməyəsiniz. Uğurlar. Təşəkkür edirəm, uğurlar olsun.